Daha ne var cənab vəzir? Sizdən gizli deyil ki, bu hiləgər ateşpərəst Fəzl İbn Səhəl bütün fitnə fəsadın köküdür. Onun elə bəd fikirləri var ki, hətta Əmirzadə Abdullah İbn Məmundan da gizlidir. Bilirəm. Qardaşınız mütidir və qəlbən sizi sevir. Amma bu xəbis onun qəlbinə elə yol tapıb ki, imkan vermir Əmirzadə öz ixlasını və itayətini sizə ürəkdən ərz eləsin. Bilirəm. Bəndəni sizin əmrinizlə və öz xidməti vəzifəmi yerinə yetirərək göstəriş vermişəm ki, 50 minlik ordu ehtiyat üçün Bağdadın kənarında yerləşdirilsin. Tezliklə 20 minlik qoşun da onlara qoşulacaq. Əlbəttə, belə böyük orduya başçılıq eləmək kimi ağır bir iş yalnız Əli İbni İsə ibn Mahana tapşırıla bilər. Əli İbni İsə ibn Mahan? Adı nəsə tanış gəlir. İsə ibn Mahan nə vaxtsa Xorasanın hakimi deyildi. Doğrudan da yaddaş və hafizədə böyük atanızın eynisiniz. Həm öz nökər və bəndələrinizi tanıyırsınız, həm də onların keçmişinə yaxşı bələdsiniz. Bədnəzərdən uzaq olasınız sərvərim. İndi istəyirsən onu orduya sərkərdə qoyasan? Yox, yox. Nə danışırsınız sərvərim? Fərman sizin fərmanınızdır. Siz olan yerdə ordulara və şəhərlərə başçı təyin edib çıxarmağa heç mən cürət eləyə bilərəmmi? İzzət və zillət sizin əlinizdədir. Mən ancaq bir vasitəyəm. Bilirəm. İndi İsə ibn Mahan hardadır? Sizin sayənizdə. Yaxşı, çağır görüm ordumuza başçılıq eləməyə layiqdir ya yox. Salam olsun Əmir-əl-Möminin Məhəmməd Əminə. Əskərəm, sizin fədainizəm. Necə bilirsən, Xorasanı bizə tabi eləyə bilərsən? Mən bu işi sizdən qabaq mərhum atanız üçün də görmüşəm. Yaxşı. Artıq yorulmuşam, dincəlmək istəyirəm. Doğrudan da sərkərdəlik sənə yaraşır. Get əmrimizdən çıxmış o məmunu bizə tabi elə. O ki, hələ əmrimizdən çıxmayıb. Çıxıb. Müsəlmanların xəlifəsinə beyyət eləmək üçün vaxtında gəlməməkdən də böyük itaatsizlik ola bilərmi sərvərim? Yaxşısı budur deyə diqqətsizlik eləyib. Hər halda xəlifə oğludur, təkəbbirlidir. Nərbidən bizim huzurumuza gələnə qədər bir kil çəkər. Tənbəlim biri. Tənbəl. Hər halda ordunu Xorasana tərəf yollayın. Oranın cəmaatı Bağdadın harda olduğunu unutacaq. Qardaşımı da tənbih eləmək üçün çox tələsməyin. Mərbə bir-iki qasid göndərin, onu bizə itaət eləməyə çağırsınlar. Əgər ağıllansa, heç. Əks təqdirdə onunla alçaq adamlar kimi rəftar eləyərsiniz. Allah Taala belə tədbirli əmrin sayəsini üstümüzdən götürməsin. Sərbərim, arxayın ola bilərsiniz. Xorasan elə indidən sizin əlinizdədir. Kəsir. Ölkənin işləri başımı qatdığından yadımdan çıxıb ki, onu zindana salmışam. Əmlə çırğalı balığı nizə ilə ovlayır. İbn Rəbi. Mərvdən qasid gəlib, hökmüdara məktub gətirib. Mərvdən?
Selamun aleyküm. Bağdada nə vaxt gəlmisən? Bir saat olur. Məktub barədə heç kəslə söhbət eləməmsən? Yox, heç kəs. Biraz istirahət elə ki, məktubun cavabını hazırlasınlar. Ona yaxşı qulluq eləyin. Sərdar, yaxın gəl. Bırakın beni. Gəl, Bırakın beni. Ben qasidəm. keç, Bırakın beni. Bırakın deyirəm. danışma, Bırakın beni. kes səsini. Ben qasidəm. Bırakın beni. Bırakın deyirəm. Bırakın beni. Ben qasidəm. Bırakın beni. Bırakın onu. Daimidir, müvəqqəti. Hələ məlum deyil, sabah məlum olacaq. Hey! Benim günahım yoktu. Yalnız mektup getirmişim. Qasidəm. Əgər bir də ağzını açsan, deyərəm, bir anda yox eləyərlər səni. Heç kəs yoxdur ki, səni xilas eləsin. Ona görə ağzını yum. Mən nə deyirəmsə sözsüz əməl elə. Başa düşdün? Bunu görürsən, bir saat bundan əvvəl müşavir idi. Amma indi mənim dustağımdır. Gəl bir necə sakit oturub öz cəzasını çəkir. Açın. Kənara çəkilin. Keç. Bura daimi deyil, müvəqqətidir. Dua elə ki, heç vaxt oranı görməyəsən. Ölüb? Yox, hələ nəfəs alır. Deyirsən, qasidəm, düz eşitdim. Bəli, qasidəm. Xəlifəyə məktub gətirmişdim. Dünyanın harasında görünüb ki, qasidi zindana salsınlar. Mənə bax. O düz deyirdi ki, sən xəlifənin müşaviri idin.
Bədbəxtçilikdən bəli. Müşavirlik yalnız peşmançılıq gətirib mənə. Bu yoldaşlığın və xidmətin axırı zindan olur. Təəccüblüdür. Sənin günahın neydi? Heç. Nizəni atıb xəlifənin sevimli sırğalı balığını öldürdüm. O da hirslənib məni saldı bura. Sırğalı balıq? Bəli. Sırğalı balıq nədir, hə? Səni burada görməsəydim, elə düşünərdim ki, yalan deyirsən. Sırğalı balıq. Bundan əvvəl eşitmişdim ki, Bağdad səfalı yerdir. Amma indi görürəm ki, divanələr şəhəridir. Ey dad-i bidad. İndi neyniyim? Yoldaşım şəhərin kənarında məni gözləyir. Allaha təvəkkül. Heç bilmirəm başıma nələr gələcək. Amma mən bilirəm başıma nə gəlib. Ölüb. Orada oturublar. Onlara tapşırılıb ki, Fəzil İbn Səhli öldürsünlər. Öldürsünlər. Bəli. Amma ya xəyanət etsəz, ya qaçsaz, ya bacara bilməyib məğlub olsaz, hamda əmr edəcəyəm ki, arvad uşağınızı qulqaravaş eləsinlər. Salam olsun Əmir-əl-Möminin Məhəmməd Əminə. Əskərəm, sizin fədainizəm. Necə bilirsən, Xorasanı bizə tabi eləyə bilərsən? Mən bu işi sizdən qabaq mərhum atanız üçün də görmüşəm. Yaxşı. Bırakın məni! Bırakın onu! Bunu görürsən, bir saat bundan əvvəl müşavir idi. Amma indi mənim dustağımdır. Sənin günahın neydi? Heç. Nizəni atıb xəlifənin sevimli sırğalı balığını öldürdüm. O da hirslənib məni saldı bura. Sırğalı balıq? Bəli. Sırğalı balıq nədir, hə? Səni burada görməsəydim, elə düşünərdim ki, yalan deyirsən. Sırğalı balıq. Bundan əvvəl eşitmişdim ki, Bağdad səfalı yerdir. Amma indi görürəm ki, divanələr şəhəridir. Ey dad-i bidad. İndi neyniyim? Yoldaşım şəhərin kənarında məni gözləyir. Allaha təvəkkül. Heç bilmirəm başıma nələr gələcək. Amma mən bilirəm başıma nə gəlib. Ölüb. Biz belə danışmamışdıq. Deyir, əgər bacarmasaz arvad uşağınızı qulqaravaş eləyəcəyəm. Dayan, biz dəliyik. Siz mənə inanın. Mən söz verirəm ki, elə şey olmayacaq. Onlar heç bir haksızlıq görməyəcəklər. İnanırsınız? Sən belə deyirsən, xəlifə də elə. Sərdar, icazə ver qoy son sözümü deyim sənə.
Bu işi görməyə heç bir imkan yoxdur. İndi özün bilərsən, nə istəyirsən elə. Son sözünüz budur. Bəli. Bəli. Gözətçilər. Xəlifənin göstərişidir. Nə bilmişdiniz? Gedin bu iki axmağın arvad uşağını gətirin bura. Yaxşı. Biz razıyıq. Burada durmayın. Gedin. Gedin. Keçin içəri. Gedin. Burada dayanmayın. Gedin. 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 Neyniyək? Heçdir. Əmri gözləməliyik. O bilir nə eləmək lazımdır. Qulaq asın. Bu təzə gələnlər sizin ixtiyarınızdadır. Yazığınız gəlsə öz yeməyinizdən verib onları ölümdən qurtara bilərsiniz. Ya da qarışmayın, qoy ölsünlər. Hər halda canları sizin əlinizdədir. Əmir əl-mömininin xəzinədarı lazım bilmir ki, xəlifəyə qarşı çıxan dustaqların yeməklərinə, çıraqlarına pul xərclənsin. Heç kimi qoymayaq bura girsin. Bırakın içeri. İçəri olmaz. Çıxın bayrağa. Olmaz içəri. Bayrağa. Eşitmişsiniz dedim ki içəri olmaz. Olmaz içəri. Olmaz. İçəri olmaz. Bayrağa. İbn Əqil. Çekilin! Çekilin! İbn Əqil! İbn Əqil! Bura gel! İbn Əqil! İbn Əqil! Sen burada neyinirsen? Mədiniyə getməmisən, ha? Yolda hücum eləyib tutdular bizi. Bəziləri canı qutara bildi. Amma biz qaça bilmədik. Əsir düşdük. Kapıları bağlayın. Keçin içəri. Keçin. Alçaq! Müftəxor! Boğaz ortağı!
Hanımın hardadır? Senin yoldaşının yanında. Benim yoldaşımın. Bəli. Gördüm ki, tələsi gözünü bize yetirip arvadımı özüyle apardı. Eminsen? Bəli. Öz gözümle gördüm ve yüreğimde ona aferin dedim. Allah kömək olsun ki rahat elədi məni. Aferin Gülnaz. Aferin igidliyine. Doğrudan şir ürəklidir. Gel, yakın gel. İstəyirəm seni bir neferle tanış edeyim. Evvel onu diyeyim ki bundan qabaq halifenin müşaviri oldu. Müşavir hara, zindan hara. O neyniyib ki? Özünü Emir el-Müminin ve Resulullah'ın halifesi sayan o ağılsız heyvereden elə sözler danışır ki indiyəcən ne eşitmisən ne de görmüsən. İgidlər ve mərdlər şəhəri olan Bağdad nağıllarda qaldı. Bura indi divanələr, sərsərilər şəhəridir. Onunla danışmaq istəmirəm. Halifənin çörəyini yeyib müşaviri olan adam elə onun kimi zülmkardır, günahlarına da şərikdir. Səhv eləmə İbn Əqil. Bu onların tayı değil. Gel, yakın gel, özün danış, gel. Danışığından mərd adam oxşayırsan. Sən Ələvilərdən deyilsən. Ələvilər? Ne danışırsan kişi? O Mədinədə Əbil Həsənin... Əmir! İgid, sən Əli ibn Musa Rizanı görmüsən? Görmək? Əmir! Amma mən görmüşəm. Bilmirəm necə deyim, ancaq mən görmüşəm. Görmüsən? Bəli, görmüşəm. Günəşi gördüyüm kimi görmüşəm. Böyük xatunla Hicaza getmişdim. Mən miskin bir nökər idim ki, bir neçə başqa qulla birlikdə Zübeydənin kəcavəsini daşıyırdıq. Və onu Allah evində təvaf etdirirdik. O qızmar istidə təkbir və həmd sədaları altında qəflətən Əbül Həsən Əli ibn Musa Rizanı gördüm. Qara saçlarına yaraşan ağ əbada Babəl cənnətdən daxil oldu. İlahi, mən hansı qibləyə üst tutmalıydım? Kəbənin surətinə, yoxsa Rizanın surətinə? Allahın yerə nur saçan parlaq günəşi idi. Bu parlaq günəş Zübeydənin yanan çırağını söndürdü. Ona yetişib salam verdim. Salamımı aldı. Mehribanlıqla əlini başıma çəkdi və uzaqlaşdı.
Yuxum gəlmir. İstəyirəm sənə üzrxahlıq eləyəm. Məni bağışla, qardaş. Mən yaxşı iş tutmamışam. Eybi yoxdur. Ged yat. Ged. Başa düşə bilmirəm. Sən belə pak qəlbinlə o zalıma necə xidmət eləmişsən? Talihim çox bəd imiş. Axmaqlıq. Əli ibn Musa Rizanı görəndən sonra Allah Peyğəmbərinin canişininin şəninə bir şeir oxudum. O vaxt vəliyyət olan əmin elə bildi ki, onu tərifləyirəm. Dərhal məni həm piyalələrinin sırasına qatdı. Mən divanədə razılaşdım. Ey kaş ki, elə o vaxt qaçıb gedəydim və o alçağa boyun əyməyəydim. İndi bilmirəm, bir saatdan sonra sağ qalacam, ya yox. Səni cəllada tapşıra bilərmi? Bəli, mümkündür. O məni özünə hətta vəliyyət də təyin eləyə bilər. Ondan hər şey gözləmək olar. Şəhərə qədəm qoyduğum andan bilirdim ki, cinayətkarlar, xainlər özlərini Peyğəmbər qəbrini zəvvarı kimi göstərəcək və siz Mədinəlilərin evlərinə gəlib məskən salacaqlar. Bir söz demirdim. Çünki sizlə yola getmək istəyirdim. Amma yavaş-yavaş iş o yerə çatıb ki, bu şəhər xəlifə düşmənlərinin yuvasına çevrilib. Və elə bir gün olmaz ki, onların bir dəstəsi qohumunuz adı ilə evlərinizə gəlib məskən salmasınlar. Bilmirəm, niyə bu qonaqpərvərlikdən əl çəkmirsiniz? Neynəmək istəyirsiniz? İstəyirsiniz xəlifənin bütün düşmənlərini bura yığasınız? Çaxlaşma salmaq istəyirsiniz? İstəyirsiniz ki, məni xəlifə səhlənkarlıqda ittiham eləsin? Bunu istəyirsiniz? Hamısını bir-bir tanıyıram. Tutun onları. Heç kimin ixtiyarı yoxdur evində yadlara yer versin. Yalnız öz qohumları gələ bilərlər. Əgər kimsə bu əmrə tabi olmasa, elə toy tutacam ki, özü köməyə möhtac qalacaq. Yaxşı, indi deyin görüm, sizlərdən bu didərgin avaraları tanıyan, onlarla qohum olan var ya yox?
Bax belə. Bu fərari caniləri qovub şəhərdən çıxarın. Dayanın. Mən sizin şəhərdə olan hörmətinizdən xəbərdaram. Lakin hökmü vermişəm və ondan dönmək fikrim yoxdur. Əgər siz mənim hökmümü saymaq istəmirsiniz... Yox, mən sən deyənə eləyəcəm. Onlar mənim yaxın adamlarımdır. Sizlərdən kim mənim yaxınlarımı qonaq qəbul edər? Mən hazıram. Mən də. Mən də. Mən də. Mən də hazır. Mən də hazıram. Mən də hazıram. Mən də hazıram. Mən də hazıram. Səbr eləyin, səbr eləyin, səbr eləyin. Mən eşitmişdim ki, siz heç vaxt yalan danışmırsınız. Amma indi görürəm ki... Mən yalan demədim. İndi dediniz ki, bunlar mənim yaxınlarımdır. Demədiniz, tam eşitdi. Düz. Yaxşı, deyin görək. Onlar sizin nəyinizdir? Mənim qardaşlarım. Qardaşlarınız? Bu cinayətkar avaralar sizin qardaşlarınıza oxşamırlar axı. Sən səhv edirsən. Gedin qardaşlar, bırakın onları. Yox, qoymaram, buraxmayın. Sübutun nədir? Sübut elə ki, bunlar sənin qardaşlarındır. Sübut istəyirsən. Bəli, sübut elə əl çəkin. Allah Teala buyurub, bütün müminlər qardaşdır. Allah kəlamından da güclü sübut istəyirsən. Nə xəbərdir? Ərz elərəm. Ay camaat, eşidin və eşitdiklərinizi bilməyənlərə çatdırın. Məzlum Xorasanın qatı düşməni, lənətə gəlmiş Rafi İbn-i Leysi, nəhayət ki, Hərsəmə İbn-i Əyən və Tahir İbn-i Hüseyn zəlil və əsir eləyib, qolu bağlı halda birazdan bura gətirəcəklər. 1-2 saata onu şəhər darvazasından Mərvə varid edəcəklər. Hazır olun, cəsur və qəhrəman sərkərdələri canı dildən qarşılayasın. Fəzil, nə olub bu şəhərdə? Kim icazə verib ki, car çəksinlər? Mən icazə verdim. Nəyə görə? Belə danışmamışdıq. Ərz edərəm. Elə bilirsən, düz iş görüb Rafeynin tutulmasını bu boyda şişirdib, cəmaata kösnağara ilə xəbər verirsən və məcbur edirsən ki, Hərsəmə ilə Tahiri qarşılasınlar? Əgər bir an icazə versəz... Qulaq as Fəzil. Səninlə ciddi söhbət eləməliyəm. Müəllimim olmusan və səni çox istəyirəm. Düzdür. Mənim vəzirimsən, müşavirim və köməkçimsən. Burası da düzdür. Amma istəmirəm mənim qurucu adım hakim olsun. İstəmirəm ki, cəmaat məndən qorxub ancaq rəsmi məclislərdə mənə itiram eləsin. Mən istəyirəm bütün işlərə şəxsən nəzarət eləyəm və hər şey birbaşa mənim göstərişimlə olsun. Mən də elə bunu istəyirəm. Əlbəttə, mühüm işlərdə məsləhətləşəcəyəm. Hətta mümkündür bəzi işləri sənə tapşıram. Amma öz vəzifəmi əldən verə bilmərəm. Axırıncı dəfə deyirəm, bütün işlər mənim istədiyim kimi cəryan eləməlidir. Vəssalam. Oldu? Bəli, amma Əmirzadə, mən... Onda mənim adımdan göstəriş ver, carçı səsini kəssin və qarşılanma mərasimi ləğv olunsun. Rafeni sakitcə huzuruma gətirsinlər. Əmirzadə, axı mühüm bir iş çıxıb. Əmirzadə!
Sərvərim mənim, bir an icazə verin. Ölüm itim söhbəti var. Sizin gələcəyinizin məsələsidir. Vəziyyət böhranlıdır. Təhlükə bir addımlığınızdadır. Biraz qabaq Rəca İbn Zəhhak xəbər getirdi ki, sərkərdə Əli İbn İsə ibn Mahanın başçılığı ilə böyük bir qoşun Bağdaddan çıxıb Bərvə tərəf yola düşüb. Deyirlər qoşunda 70.000 nəfər əskər var. Bu qədər qoşun nə məqsədlə hazırlanıb? Fikirləri nədir? Nə hədəfləri ola bilər? Bu xəbəri eşidəndə icazə almağa vaxt tapmadım. Fürsəti fövtə verməməliydim. Hərsəmə və Tahirin gəlişindən və Rafiə İbn Leysin əsir düşməsindən yaxşı istifadə eləməliydim. Əgər şəhərə səs-küysüz daxil olsaydılar, iş işdən keçərdi. Sən əminsən? Bəli, Sərvər. Sərhədçilərdən biri xəbər gətirib. Fikirləşdim ki, cəmaatın ovqatını qaldırmaq üçün bu yaxşı fürsətdir. Cəmaatı təhrik eləyib onlarda qələbə əhval-ruhiyyəsi oyatmalıyıq və belə bir ordunun gəlişi haqda onlara o vaxt xəbər verməliyik ki, zəfər şərbətindən məst olsunlar və bu xəbəri eşitməyə tam hazır olub qorxmasınlar. Sizin əmrinizdən çıxmağının səbəbi bu idi. İndi əgər cəzaya layiqəmsə, əmr verin. İlahi, mən necə də axmağam. 1000 dəfə özümə söz vermişəm ki, tələsməməliyəm. Amma bu xoşa gəlməz xislət məndən əl çəkmir ki, çəkmir. Gör özümü necə də ələ salıb pis və axmaq vəziyyətdə qoyuram. Fəzil, məni bağışla. Səndən üzr istəyirəm. Siz heç kimdən üzr istəməməlisiniz. Haqq həmişə sizinlədir. Hətta əgər saray adamları öz günahları üçün mənim kimi bəhanə gətirsələr də. Mən şəkk eləmirəm ki, İsa ibn Mahan müharibə və qırğın məqsədi ilə gəlir. O, ya sizi öldürmək fikrindədir, ya da istəyir ki, sizi əsir alıb, özü ilə Bağdada aparsın. Əsarət və ölüm? Bizim səmimi məktubumuzun cavabı bu idi. Məyər biz itayət və sədaqətimizi bildirmədik? Bəs niyə? Fəzil, indi neynəməliyik? Mənim zehnim qarışıb, heç nə fikirləşə bilmirəm. Hər bir hakimin igidliyi odur ki, cəmaatı öz qələbəsinə tam xatircəm eləyə bilsin. Bu da o vaxt olur ki, qələbəsinə özü inansın. İndi özünüzü heç sarsıtmayın. Möhkəm, mətin olun. Rafi ibn Leysi sizin huzurunuza getirirlər. Sözsüz ki, o sizdən aman istəyəcək. Siz onu əhv eləyin və xoş sözlərlə mərhəmət, böyüklük və alicənablığınızı hamıya nümayiş etdirin. Bu elə bir işdir ki, ona böyük ehtiyacımız var. Sonra Rəca ibn Zəhhak gələcək və Bağdaddan belə bir qoşunun gəldiyini xəbər verəcək. Sözsüz ki, İsa ibn Mahanın adı çəkilməyəcək. Çünki o əvvəllər Xorasanın hakimi olub və burada çox qan töküb. Cəmaat ondan bərk qorxur. Siz də ad çəkməyin, amma qəzəblənib əhdi pozanlara lənət göndərin. Elə qüdrətli və inamlı danışın ki, heç kimin qəlbində qorxu oyanmasın. Cəmaatın öz hökmüdarından gözlədiyi də məhz güc və qüdrətin səxavət və kəramətlə birgə təzahürüdür.
Bilirəm ki, vəziyyətim çox ağırdır, çünki bizim güclü qoşunumuz yoxdur. Səncə bu gedişlə bizi nə gözləyir və bizim aqibətimiz necə olacaq? Hamınızın gələcəyi sizin zirəkliyinizdən asılıdır. Hərsəmə, bu adı dillər əzbəri olmuş kafiri necə oldu ki, əsir götürdün? Böyük Əmirzadə, elə ki qoşununu məğlub elədik, qaçıb qoca bir qarının daxmasında gizləndi. Onu tutub hizuruza gətirdik. Zəmanənin üzü qara olsun, ovçu onu tələyə salmış ovundan pənah istəyir. Əmin üstümüzə böyük bir qoşun göndərir. Qardaş qırğını? Bəli. Məyər sənin istədiyin bu deyildi? Bəli. Amma belə tez yox. Özümə qoşun hazırlaya bilməmişəm hələ. O döyüşdə biz qalib gəlməlikdik. Və bu ilk addım olmalıydı. İndi isə... Qalib gəlməyəcəyik? Yox, gəlməyəcəyik. Mən ona dedim ki, qalib gələcəyik, amma yalan dedim. Ona dedim ki, soyuqqanlı ol. Dedim ki, özünü qüdrətli göstər. O da uşaq kimi mən deyənlərin hamısını elədi. Amma yalan dedim. Mən məmundan çox qorxmuşam. İşin sonu qorxudur məni. İsa İbni Mahanın 70.000 nəfərlik ordusu var. Amma biz Tahir İbni Hüseyni 5.000'lik qoşunla onun qabağına göndəririk. Çətindir Azər doğru. Çətindir. Rəhbərlik həmişə çətindir Fəzil. İllah da ki arzusunda olasan və tədbirlə ələ keçirmək istəyəsən. Əgər bu döyüşdə qalib gələ bilsək, işin sonrası elə çətin olmaz. Niyə? Olacaq. İsa İbni Mahanın
adını belə cəmaatdan gizlətmişik. Bu yerlərin əhalisi qoşundan çox onun adından qorxurlar. Əgər bilsələr ki, onların üstünə kim gəlir, heç kim əlinə qılınc almaz. Hətta mümkündür ki, hamımızı qolu bağlı ona təslim eləyələr. Bəlkə əksinə oldu. Vücudlarını qorxu bürümüş adamlar daha güclü olurlar. Qalxın. Qalxın. Tez olun. Tərpənin görək. Ara. Heç də soruşma. Tərpən görək, yoxsa salaram şallağın altına. Gəl olun. Tez olun. Gelin görək. Tərpənin. Tərpənin deyirəm sizə. Gəlin. Geri. Geri. Get görün. Tez ol. Tez ol. Hey, size aparırlar. Harun'un qəbrini ziyaret etmeye gelirsiniz. Kes sesini. Taktik ol. Kes sesini. Kes beni. Tanıdım. Paris'in oğlu Ahmet. Tezliyle senin de ardınca gelirim. Terpenin. Geri görek. Tez olun. Geri. Tez olun. Geri. Ay cemaat. Bilin ki Ali İbni İsa İbni Mahan o zulümkar qaniçən cəllad ki buranın bütün əhalisi onu çox yaxşı tanıyır. Qoşun çəkib yenidən Xorasan vilayətinə tərəf gəlməkdədir. Silah götürüb canınızı, malınızı və namusunuzu müdafiə eləyin. Həzil, nə xəbərdir? Deməmişdik ki... Bəli, sərvərim. Biz başqa şey demişdik. Amma deyəsən, mən səhv eləmişəm. Əgər cəmaat düşmənini tanımasa, onu lazımınca qiymətləndirməz və güclü müqavimət göstərməz, gərək onun adını gizlətməyəydik. Oy bilsinlər hansı qan içən canavarla qarşılaşırlar. Bilsinlər əgər düşmən qalib gəlsə, necə qırğınlar törədəcək. Düşmən nə qədər qəddar, nə qədər qan içən olsa, cəmaat onunla daha güclü mübarizə aparar. Axı dedin İsa İbni Mahanın adını eşidən kimi qorxub qaçacaqlar. Bəli, demişdin. Amma ağlıma heç gəlmirdi ki, cəmaat o vaxt dözümlü olur ki, o qorxu hissi keçirir. Neynirsən? Atasının malı değil ki. Məyər zindanda yediğimiz onun malı değil. Bizim için hazırlayıblar. Elə değil. İbrahim. Bizim için hazırlayıblar.
Mənim adım Abdullah Məmundur. Bizi öldürmək istəyirsənsə, daha yerə yoxu haram eləmsən, əmir. Səhərəcən dözə bilərdin. Elə fikrim yoxdur. Sizin haqqınızda Fəzil mənə danışıb. Fikirləşdim, yaxşı olar ki, özüm də sizinlə biraz söhbət edeyim. Biz bilirik Fəzil sənə nə deyib. Yaxşı olardı ki, ondan soruşaydın, atan başımıza nə oyun gətirib. Atamsın düşməniniz idi. İndi ölüm xəbərini eşidəndə sevinməyiniz elə də təəccüb doğurmur. Onda da görək, Harunun oğlunu nə məcbur eləyib ki, gecənin bu vaxtı bizi öz sarayına dəvət eləyib? Qardaşım Əminin göstərişi ilə Əli ibn İsa ibn Mahan 70 minlik qoşunla Xorasana tərəf gəlir. Əli ibn İsa ibn Mahan? Nə olsun? İbn Mahanın hücumunun bizim kimi qol qanadı sınmış 4 məhbusa axı nə aidiyyəti ola bilər? O sizinlə döyüşə bilər. Bizim payımız əl qolumuzu bağlayan zəncirlərdir. Düzdür, o bizimlə döyüşə gəlir. Amma bilirsiniz, əgər İsa ibn Mahan Xorasanı ələ keçirsə, nə olar? O bundan qabaq da Xorasanı ələ keçirmişdi. Biz onun hakimiyyətini görmüşük. Amma indi elə qəzəvlə gəlir ki, kininin alovu hamınızın ev eşiyini yandırıb külə döndərəcək. Bizim ev eşiyimiz yoxdur, əmirzadə. Ev eşiyimiz elə bu sarayın zindanıdır ki, əgər İbn Mahan zalimla məzlumu bir yerdə yandırsa, biz bundan ancaq sevinərik. Özünüzü bilməməzliyə vurmayın. Əli evladlarının tərəfdarları olduğunuzdan ona qarşı qiyam edib. Atam Harunu məcbur eləmisiniz ki, onu sərkərdəlikdən uzaqlaşdırsın. İsa 5 il Harunun zindanında o ümidlə yaşayıb ki, fürsət düşən kimi o saat sizdən intiqam alsın. Budur, indi o qayıdır. Fikirləşmirsiniz ki, Əminin sərkərdələri arasında bu işi niyə məhz o üzərinə götürüb? Əgər o mənə əsir götürsə, itiramla Bağdada yola salmaqdan başqa çarəsi yoxdur. Bəli. Amma Əli tərəfdarlarına və İranlılara elə toy tutacaq ki, misli bərabərini nə görmüsünüz, nə də eşitmisiniz. Tutaq ki, elə belədir. Biz neyə bilərik? Təklif edirəm ki, gəlin əlbir olub, onu birlikdə aradan götürək. Hiylə! Hiylə! Bəni Abbas hiylə ilə yaşayır. Bir oxla 2 ov vurursan. İstəyirsən həm bizi özüvə tabi olmağa vadar eləyib, Abbasi xanədanına boyun əyməyən, təslim olmayan məğrur bir tayfa kimi adımızı ləkələyəsən. Həm də İsa ibn Mahanı aradan götürməklə hakimiyyətə daha da yaxınlaşasan. Yox, belə deyil. Mən təklif edirəm ki, düşmənimizi birlikdə aradan götürək. Sonra isə hər öz istədiyi yolla çıxıb gedər. Əmirzadə, onu bil ki, nə sən, nə Əmin, nə də İsa ibn Mahanın bizim üçün heç bir fərqi yoxdur. Biz sizin hamınızı düşmən bilirik. Birinə müxalif çıxıb, o birinə kömək eləyə bilmərik. Düzdür. Bizim hamımızı düşmən bilirsiniz. Amma fərqimiz budur ki, mən Xorasan hakimiyəm. Gərək Xorasan olsun ki, mən də onun hakimi olum. Amma İsa ibn Mahan bunu istəmir. Hansı yaxşıdır?
razılaşsaq, niyə eləyəcəksən? Bizi azad eləyəcəksən? Bəli. Əgər bizi azad eləsən, arxayın ol. Vaxt gələcək, peşiman olacaqsan. Bəlkə də. Biz sənə heç bir söz vermirik. Əgər gücümüz çatsa, səni də İslam məmləkətlərinin hakimliyindən məhrum eləyəcək. Bilirəm. Əgər İsa İbn Mahan məğlub olsa, bizimlə nə eləyəcəksən? Kim deyə bilər ki, bu qələbənin ilk qurbanları biz olmayacağıq? Zəmanət yoxdur. Lakin hələlik sizə toxunmayacağam. Əgər İsa'nı məğlub eləsəm, məcburam ki, sonra Bağdada hücum edib, orada qardaşımın işini bitirəm. Amma qardaşımı məğlub edib, xilafəti ələ alsam, sözsüz ki, sizi rahat bırakmayacağım. Biz gərək fikirləşək. Yaxşı, fikirləşin. İndi Vaxt lazımdır. Yox. Sonra gec olar. Elə indi qərara gəlin. Ac qarına fikirləşmək olmur. Əskər cəmaatın malına və canına toxunmasın. Unutma ki, hal-hazırda cəmaatın köməyinə böyük ehtiyacımız var. Hər bir şəhərə yetişəndə carçılar cəmaata çatdırmalıdırlar ki, İsa ibn Maham bura gəlir. Hamı bilməlidir ki, onları hansı bəlalar gözləyir. Onun keçmiş zülümlərini, qəddarlığını, vəhşiliklərini hər yerdə yada salsan, cəmaat bir o qədər sənə kömək eləyər və onunla mübarizəyə qalxar. Tahir, böyük Əmirzadənin indi sənə dedikləri qələbəmizin rəhnidir. Bunları heç var yaddan çıxarma. Baş üstə. Çox gözəl, get. Allah amanında. Xudahafiz.